Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli körümeler. İstiklal kündülü haberlerini görüşmeni kızın karşılığımız. Mən Erşidin İdikot. Tövende vatanımız Şarkı Türkistan ve Dünya kün tertibiga alaqadar mühim haberlerini huzurunla sunumuz. Qani diqqatlar ekranımızı bolsun. Xitayga sadık korçak emeldar sahte teşviqat üçün mü kullanılmaqta? Xitay Şarkı Türkistan'daki işgaliyeti ve irqi qırğınçılıq cinayeti de xalq içindeki Xitayga setilgan sadıqlıq bilen xizmet qılgan bir qısım kişilerini ünümlük işğa siliş bilen birge ularını sahte teşviqat üçün mü kullanmaqta? Şularının cümlesinin Xitayga aktiflik bilen işligen Uyğurlarını bastırışta mühim rol oynayan ve bu sebeplik alaydı mukabatlarına erişken korcak emeldar Mehmetcan Ömer baş teme qılınğan bir drama Xitay tarafından tayyarlanıp Ürümçide koyuluşqa başlagan. Xitayning Sharqiy Turkistondagi tashviqot organi Tangrida Torining xabarida bildirilishicha, Xitayning qo'l chumuqi Mamajon Umarning ish izlariga asosan tayyorlangan Mening Buluqayim nomli drama 2 noyabr Urumchidagi san'at teatrxonasida tunji qitim qo'yilgan. Xabarda uning G'ulji nahiyasi O'niyar yezisi Buluqay kentining partikom sekretari bo'lib ishlagan mazgillarda urug' tuqqan yaqin do'st demasdan parixo'rlikka qarshi turganligi Türlü qiyinçiliklarni hal qilganligi, ammoga yar yulek bo'lganligi da'vo qilingan. Halbuki Mehmetcan Ömer'nin Xitayni eng razı qilgan xizmeti bo'lsa, 1997 yili 5 fevralda yuz bergan G'ulja qatliamida ko'rsatgan to'hfisi hisoblandi. Mehmetcan Ömer burun G'ulja nahiyasi O'niyar yezisi Buluqay kentining partikom sekretari bo'lib ishlagan bo'lib, bu jarayonda Xitayga jon pidalik bilan xizmat qilgan va Xitayning atalmış milliy bo'lginchilikka qarshi turish nomidagi bostirish harakatlarida ifodasi ko'rinarli bo'lgan. Bulubmu 5 fevral qatliamida alayda xizmat ko'rsatgan. Mehmetcan Ömer 1996 yılının 5'de yezilik bir kısım yaşlarının daim yığılış kılvatkarlıkını, yığılışka teşkilü gücünün başka yurttan gelgen kişi ikerlikini baykıgan ve onların meşrep bahanesi de dini təlim terbiye bilen şoğullangan ve milli bölgünçilik sözlerini tarqıtkan dep Xitayının yukarı derecelik orullarına çıkıp koygan. 1997 yılı 26 iyun keşte Mehmetcan Ömer kenit korosu ve kenit ahalisinin hoyullarına namelum kişiler tarafından herketki üç şakıdaki teşviqat varaksisi taşlıqallıqına baykıgan ve derhal yezi kadirlerini işgisilip tan atkıca bolgan ağırlıkta teşviqat varakçılarını başkalar körüp bolgıca yığvalgan. Bu sebeplik Gulcudaki 5 fevral herketige Buluqay kentinden hiç kim katniş almıgan. O baştan axırı Xitayga sadıq buluşu neticesinde 2015 yılındaki Xitayına təsirlendirgen şəxslərinin qatarına kirgizilgen. 2021 yılı Xitay Kompartiyasının ordinleri içindeki en yukarı derecelik hesaplandıgan, fakat Xitay Kompartiyasiga alayda sadıq kişilerle berildigan 1 iyul ordinına erişken. O yana irqi qırğınçılıq olimpike deb süpatlangan 2022 yıllık Beijing qışlıq olimpik tənərəkət müsabıqısında Xitayının məşəl yetkizgüçlerden biri bulup tallangan. Xitayning saxta hikayeler, toqulma vaqealar orqali Sharqiy Turkistondagi ishg'oliyatini pardozlashga urinish harakatlari ishg'oliyat tarixidan boshlangan bo'lib, kino, film, drama, itot va turlik adabiy asarlar orqali Xitayni Uyg'urlarning qutqizguchisi, g'amguzari qilib tasvirlab, tashviq qilib kelmoqda. Xitay Yevropa ittifoqini dunyo savdo tashkilotiga ariz qildi. Xitay Yevropa İttifaqının Xitayda işləb çıxırılan toqluq avtomobillərga qoşumça tamojna beji iliş qararına narazılıq bildirib, Dünya Sövdə Təşkilatına Yevropa İttifaqı üstüdən əri sundu. Yevropa İttifaqı komitədə bir yıl davamlaşqan təşviriş hərəkətidən kən, Xitay rejiminin toqluq avtomobil şirkətlərə zor miqdarda toluqlama berdiganlığını, bu qılmışının Yevropa maşina sənayetini acizlaşdırıbatkanlığını müəyyənləşdirgan idi və aldığı həftə Xitay şirkətləri işləb çıxırılan toqluq avtomobillərə 35.3% yetidigan qoşumça tamojna quyuş haqqındakı qərarını elan qılğan idi. Məzkur qərar rəsmi qanunğa aylanğan bulub, müddətinin 5 il ikənliyi bildirilgan idi. Bu karardan qattiq bi'aram bo'lgan Xitay Savdo ministrligi darhol bayonot e'lon qilib, Xitay shirkatlarining qonunlik huquq manfaatini qo'llaydiganligi da'vo qilingan edi. Amerika ovozining aloqador xabarida bildirilishicha, Xitay 4 noyabr Dunyo Savdo Tashkilotiga Yevropa Ittifoqi haqida ariz sunib, Yevropa Ittifoqining savdo tadbirlarini qalamiqan ishlatganligini to'liqlama berishga qarshi turishni bahona qilib, savdo quruqligi usulini qo'llanganligini Xitay haqidagi qarorning paket va qonuniy asosiy kamchil ekanligini da'vo qilgan. Xitay aldınqı ayda yana Türkiyənin toqluq avtomobillərinə və başqa maşinlərinə qoşumça tamojna beji qoyuş və import icazətnamə çəkilməsi tədbirlərinə yolğa qoyğanlığı toğrusunda Dünya Savdo Təşkilatına şikayət qılıb, kengişiş iltiması sunğan idi.
Xitay Türkiye'nin Xitay'dan import kılınan tokluk otomobil ve başka maşınlarga 40%'lik koşumca tamojni bije hem de import icazetnamesi çekilmesi koyganlıkını, bu tedbirinin Dünya Soda Teşkilatı'nın kaidesine xilap ikenlikini, Türkiye'nin bu kararının tipik soda korukçuluğu ikenlikini dava kılıp okşaş ibareleri bilen ayıplıgandı. Xitay rejiminin Xitay şirketleri işlep çıkarğan türlük mahsulatlarga zor miqdarda tuluqlama berişi, xususen növetteki muhim sahalarning biri bolgan tokluk avtomobil bazarını adil bolmagan usullar bilen qalamigan qilish köpligen devletlerning xalqaralıq şirketlerning qattiq narazılığını qozgap kelmekte. Filippin Cenobi Dınız'da aral qaytırıvileş manevri başladı. Filippin armiyası 4 noyabr 2 haftalik harbiy manevr boshlagan bo'lib, dengiz rayonidagi jiddiy vaziyat kuchayotgan bir sharoitda bu harakat Xitoyni bearam qilishi mumkin ekan. Amerika ovozining xabarida qayd qilinishicha, mazkur manevrga Filippinning dengiz armiyasi, quruqlik armiyasi va havo armiyasining 3000 dan ortiq xodimi qatnashadigan bo'lib, bu jarayonda talash tortish bo'layotgan janubiy dengizdagi orollarni qaytarib olish jang manevri ham o'tkazildi ekan. Filippin qurolli qismlarining harbiy amaldori manevrning ichilish marosimida bugünkü vazifemiz nahayti iniq, yani ilgili hukukumuzga xiris ilip kildigan her qandaq taşqı tahdidke taqabıl turuşqa tuluq tayarlıq qilish degen. Filippin tərəp yana hərbi manövrinin heç qandaq konkur dövlətinin nişanlımaqalıqını, Xitayının manövrini küzütüdüqalıqını, amma heç qandaq qarşı hərkət qollanmasıqı mümkünlikini bildirgen. Cənubi dəngizdiki ilgili hukuku macerası köpligen dövlətlərgə çetildigan bulub, xüsusən Xitayının zomgarlı hərkətləri qoşni dövlətlərini narazı qilip gelmekte. Aldınqı ayda Hindonoziya hükümeti Xitay dengiz qırğığı muhabbizet paraxotini Cenobi dengizdeki talaş tartış buluvatkan rayondan iç qıtım qolab çıqarğalıqını elan qılğan idi. Şarkı Türkistan təşkilatları hər sahədə aktiv hərəkət qılmaqda. Türkiyədə aktiv fəaliyyət qılıvatkan təşkilatlar türlük sahələr boyunca Şarkı Türkistan məsəlisini gün tərtibkə kəltürüş tirişçallıqlarına davamlaşdırmaqda. Xalqara Şarkı Türkistan təşkilatlar birlikinin baş katibi Abdurreşit Əmin Hacı, 1 noyabr Malayşiyada Amana Negara Partiyası Yaşlar Şöbüsünün rəisi və Kengaş Palata əzası Hasbi Moda bilən görüşdü. İki tərəf Malayşiya və xalqaralıq münbərlərdə icra qıldığan ortaq plan türləri toğrusunda söhbət leşti. Xalqara Şərqi Türkistan Təşkilatlar Birliyinin Ayollar və Ailə Xidməti rəisi və Şərqi Türkistan Nuzgum Kültür və Ailə Cəmiyyəti rəisi Munavvar Öz Uyğur xanım başlığındakı heyət təklifə binaən 3 noyabr İstanbulda ötküzülgən köçmənlər və ayollar söhbət yığınına qatnaşdı. Türkiyə Ailə Ministerliyi, İstanbul Köçmənlər İdarəsi qatarıq orqanlarının vəkilləri, advokatlar, qanunşünaslar, jurnalistlər və təşkilat vəkilləri qatnaşqan məzkur yığında Munavvar Öz Uyğur xanım Şərqi Türkistan vəziyyətini tunuşdu. Türkiye'de yaşavatkan Uygurlarının türlük meselelerini ve halkılış tekliflerini utturğa koydu. Ondan başka Şarkı Türkistan Yeni Nesil Hareketi'nin muavin reisi Merdan Uygur ve Türk dünyasının yaş vekillerinden teşkillengen bir heyet, 1. noyabr Türkiye'deki mühim organlarının biri bolgan Türk Soy Teşkilatı'na ziyaret kıldı. Ziyaretçilerini Türk Soy'un muavin baş katibi Seyit Yusuf Kızgın kütüvaldı. Söhbet ceryanında Merdan Uygur Şarkı Türkistan'ın növetteki ehvali hakkında malumat verdi. Seyit Yusuf Efendi Türkiye dünyasındaki itibarlılığının mühimliğini tekitleş bilen birge, özlerinin bir teşkilat süpüde de Şarkı Türkistan davasını her vakit kollaydığını bildirdi. Hürmet körümeller, bugünkü haberimiz muşi yerde ayağlaştı. Körgünün Allah'a rahmet. Ertedeki programıda körüşkice aman bulgaysiler, Allah'a emanet.